Tehranı boşaldın, hərəkətə keçirik. Manset, az ölkə aza istinadən məlumat verir ki, bu sözləri İsrailin baş naziri Benyamin Netanyahu bildirib. O, İrana qarşı yeni hücuma işarə edib. Tehranın səması nəzarət altındadır. Biz zəfər yolundayıq. Biz iki əsas məqsədimizə nail olmaq ərəfəsindəyik. Nüvə və raket təhlükəsinin aradan qaldırılması, deyə baş nazir qeyd edib. Əlavə edək ki, İsrailin İranın nüvə obyektlərinə qarşı yüksələn şir əməliyyatına başlamasının 4-cü günüdür. İran Səhiyyə Nazirliyinin sözçüsü bildirib ki, indiyədək İsrailin İrana hücumları nəticəsində 224 nəfər həlak olub və ölənlərin 90%-i mülki şəxslərdir. İranın İsrailə hücumları nəticəsində azı 24 nəfər ölüb, yüzlərlə insan yaralanıb. İsrail baş naziri Benyamin Netanyahu İranın ali dini lideri Əli Xameneyinin sui-qəsdi aradan götürülməsini istisna etmir. O deyib ki, bu addım münaqişəni alovlandırmaz, əksinə sakitləşdilər. Çünki problemin əsas səbəbi Ayətullah rejimidir. İranın ABŞ ilə danışıqları bərpa etməsi üçün İsrailin ölkəyə hücumları dayandırılmalıdır. Oxu az mehrə istinadən məlumat verir ki, bunu İran prezidenti Məsud Pezeşkiyan Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğanla telefon danışığı vaxtı deyib. ABŞ danışıqları bərpa etmək istəyirsə, ilk növbədə İsraili regional təcavüzünü dayandırmalıdır. İran müharibəni genişləndirmək niyyətində deyil. Ancaq öz torpaqlarına istənilən hücuma cavab verəcək, Pezeşkiyan qeyd edib. Erdoğan da öz növbəsində bildirib ki, İran və ABŞ arasında nüvə məsələsi ilə bağlı danışıqlar üçün vasitəçi olmağa hazırdır.